Selamla Neşriyatı, 3. Sınıf Mentik, Beyin Gimnastikası kitabı, sayfa 23, sual 11. Bu sualımız cedveller bölmesine aittir. Biz cedvelimize bu istikamette sütunlar üzere yukarıdan aşağıya doğru bakmalıyız. Cedvel karışık görünsə də, cədvəldə bir ipucunu tapmaq lazımdır. Məsələn, birinci sütunumuza baxırıq ki, burada yuxarıda bir şəkil verilmişdir, aşağıda bir şəkil verilmişdir. Və buna uyğun olaraq bir əməl verilmişdir. Yəni, bu nə deməkdir? Birinci xanadakı şəkil bölünəndir, ikinci xanadakı şəkil böləndir. Birinci şəkil, ikinci şəkilə bölürük, A-nı alırıq. Bu onu göstərir. Sonra digər xanamıza baxaq. Burada artıq iki şəkil verilmişdir. Diqqət edirik ki, ikinci şəklimiz eyni şəkildir. Yəni, birinci xanada verilən şəkildir. Aşağıda da iki şəkil verilmişdir. Yenə ikinci şəklimiz birinci xanadakı ulduz şəklidir. Bura əlavə olunan birinci şəkildir. Və görürük ki, əməllərimizdə də ikinci əməlimiz bölmə əməlidir. Hansı ki, birinci sütunumuzda da o əməl var. Əlavə olunan birinci əməldir. Yəni, belə deyim də, məsələn, birinci şəkillər olduğu kimi qalır. İkinci yerə keçir. Şəkillərimizin qarşısına başqa bir şəkil əlavə olunur. Əməldə də bunu görürük. Məsələn, görürük ki, bölmə əməlində A-ya bərabər idi. A olduğu kimi qalıb. Vurma əməlinin nəticəsi B kimi göstərilib. Cədvəlimiz bu istiqamətdə olduğu kimi davam edir. Məsələn, görürük bu dəfə iki şəkil saxlanılıb. Hansı ki, ikinci xanamızdakı şəkillərdir. Aşağıda da iki şəkil olduğu kimi saxlanılıb. Əməllərə baxırıq ki, bəli, vurma və bölmə əməli olduğu kimi saxlanılıb. İki qarpış şəkli günəş şəkli əlavə edirib, ona uyğun olaraq toplama əməli əlavə edirib. Axı bizim dörd əməlimiz var, toplama, çıxma, vurma və bölmə. Vurma, bölmə və indi toplama əməli əlavə edirib. Cavabda da BA olduğu kimi qalıb, C əlavə edirib. Deməli, dördüncü sütunumuzda da eyni qayda olacaq. Yuxarıya bir şəkil əlavə edilib, hər şey olduğu kimi saxlanılıb. Aşağıda da 3 dənə şəkil olduğu kimi saxlanılıb, bir şəkil əlavə edilib. Və görürük ki, 3 əməl də olduğu kimidir. Toplama, vurma, bölmə, çıxma əməli əlavə edilib. Deməli, nə olacaq? C, B, A olduğu kimi qalacaq. Sadəcə şəkillərə və əmələ uyğun olaraq başqa bir hərf əlavə ediləcək ki, bu da D hərfidir. İndi bəndlərimizə baxırıq. A bəndində A, B, C, D hərfləri verilmişdir. Bu doğru deyil. B bəndində D, C, B, A hərfləri verilmişdir. Bəli, bu doğrudur. C, B, A olduğu kimi saxlanılıb. Bizim əlavə etdiyimiz kimi D hərfi əlavə olunub. Bu doğrudur. C bəndində C, B, A, D verilib. Bu doğru deyil. Ardıcıllıq qorunmayıb. Deməli, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.